Bakı şəhəri Rüstəm qəsəbəsi 2 dəstədini sahib tam orta məktəbin 4 əsrini şagirdiyəm. Mənim hobim həkim olmaqdır. Şəhid vətən deməkdir. Şəhid torpaq deməkdir. Şəhid bayraq deməkdir. Şəhid bütün Azərbaycan deməkdir. Şəhid bölünməz, vətən bölünməz. Şeirini sizə təqdim edəcəm. Başımız göylərdədir, ürəyimiz yansa da, səsimiz ellərdədir, yağı düşmən dansa da. Bitməyib bitməyəcək, yurdumun səsi ünü, düşmən yolun əlcək, savaş düşündüyünü. Unutmayaq düşmən, şəhid vətən ayrısı, misə əskərlər doğa, qanının hər damlası, hər damla qanımızda. Bir kibə olacaqsan, olmayacaqsan əl tutan, təkdən haq alacaqsan, tarix boy yenilir, bir çiftlə fəsadlar, bayrağımı əyilir, səni təkmikət var. Şəhidlər yaramızdır, qan ayar zaman zaman, xalqın qana qan deyib, düşmənə demə zaman. Düşünməyəm düşmən, sinəmdəki sistəmdir, torpaq uğrundan ölən varsa vətəndir.